Bədiyyat 4-cü kitab. İnsanlaşmaq. Zəmanə inamını inamsızlıq saydım, inam yarattım. Zəmanə idrakını idraksızlıq saydım, idrak yarattım. Zamanə mənəviyyatını mənəviyyətsizlik saydım, mənəviyyat yarattım. Zamanə iradəsini iradəsizlik saydım, iradə yarattım. Zamanə amalını amalsızlıq saydım, amal yarattım. Zamanə əməlini əməlsizlik saydım, ocaq qaladım. Təqiblərə yüksəldim, ata çağırıldım. Bəşərin nicatı insanlaşmaqdadır. İnsanlaşın, insanlaşdırın. Şeir. Uzaq, dəbdəbəli, yalandan uzaq, ürəyi qəfəsə salandan uzaq, boynuna saç kimi dolanıb birdən, səni ilan kimi çalandan uzaq. Vüqardır kişinin dünyada varı, vüqarla sağalır könül vüqarı. Ya şöhrət ya vüqar dedi zəmanə, şöhrətdən əl çəkib tutdun vüqarı. Kamal meyvəsini dərən istərəm, canını eşqinə verən istərəm. Cismini cismində görən çox oldu, ruhumu ruhunda görən istərəm. Dünyamı axtardım mən yer üzündə, tapmadım mülazım qaldı gözümdə. Dolaşdım aləmi əli kiraqlı, axırda dünyanı tapdım özümdə. Qarğa bülbül oldu desələr inan, alaq sümbül oldu desələr inan. Səbirli bəşərin dözüm kasası, qızıl qanlı doldu desələr inan. Parça üstə çıxdı, dağ altda qaldı. Şikəs üstə çıxdı, sağ altda qaldı. Zəmanə nehləsi tərs çalxalandı. Ayran üstə çıxdı, yağ altda qaldı. Dünyadan yavaşlıq yaman azaldı. Ürəklərdən işıq yaman azaldı. Bulanlıq sulara qərq oldu aləm. Adamlar çoxaldı, insan azaldı. Könül yarasını bağlayan yoxdur. Kədərdə sel kimi çağlayan yoxdur. Yaman günə saldı zaman insanı. Ölümün üstündə ağlayan yoxdur. Dünyadan qadınlıq isməti getdi. İnsanın insana həsrəti getdi. Ürəyi tərk etdi müqəddəs eyrət. Aşıqın məcnunluq qisməti getdi. Yaltaqsan, məğluram, üstünsən məndən. Zülmətsən, mən nuram, üstünsən məndən. Şərinlə məşhursan, şeytan içində. Xeyrimlə məşhuram, üstünsən məndən. Həyatdan bezirəm səni görəndə, əzaba dözürəm səni görəndə. Qaçıram insandan əlli ayaqlı, sərgardan gəzirəm səni görəndə. Ali hiddətini öldürdün yazıq, ülvü nifrətini öldürdün yazıq. Ruhunu bastırıb qara torpağa, özünü dünyada sağ bildin yazıq. Hərislər içində ülfət acı yox, məhəbbət dərdlisi dost mühtacı yox. Uzaq səmalardan payımır insan,
Ürəyin ürəyə ehtiyacı yox. Alovlu ürəyə yer tapılmır. Müqəddəs dirəyə yer tapılmır. Göz üstə yeri var haram çörəyin. Tək halal çörəyə yer tapılmır. Sevinç qəmə dolur, qanlı yaş oldu. Dostlar düşmənlərlə cığırdaş oldu. Evlad atasına qənim kəsildi. Qardaş qardaşına qaradaş oldu. Kədərlə qaynayıb qarışmaq gərək. Gözümdə dağlarla yarışmaq gərək. Fərəhli xəbərlər doymur qapını. Qəmli xəbərlərə alışmaq gərək. Qışdan gün istədik, buzdan hərarət. Könüldən sədaqət, dildən həqiqət. Qəbahət baxçası gül bitirmədi. Bitirdi cəhalət, riya, səfalət. Tarumar könüllər tez abad olur. Dünən qəmə batan bugün şad olur. Yaman dəyişkəndir dünyanın halı. Səhər doğma olan axşam yad olur. Kədər dəniz kimi dalğalansa da, sinəmin üstündə od qalansa da, dözəcək bəlaya, cəfaya könlüm, əzab nehrəsində çalxalansa da, yazın məlahəti tərgüldə yaşar, yerin bərəkəti sümbüldə yaşar, həqiqət alovu, ədalət eşki, həyatda sönsə də könüldə yaşar. Özünə dayaqsan, gücüsən məndən, əcnəbi sayaqsan, gücüsən məndən, həya əsiriyəm əzəldən bəri, həyadan uzaqsan, gücüsən məndən. Duyğunun əzəli gərəkdir mənə, nəsimi zəfəri gərəkdir mənə, hər cay fərəhlər qəlbimə yaddır, füzuli kədəri gərəkdir mənə. Namərd istəyinə çatdı dünyada, mərdin yorğun baxdı yatdı dünyada, qəda zədəganlar, cahil loğmanlar, qarabaş xanımlar artdı dünyada. Həqiqət libası geyindi yalan, doğruluq timsalı bilindi yalan, heyrəti tükənmiş sönük gözlərə, həqiqətdən gözəl göründü yalan. Zəmanə küləyi tərs əsirindi, həmzələr pambıqla baş kəsilindi, səma qaranlığa, çay bulanlığa, insan heyvanlığa tələsirindi. Nəsimi heyrəti sözündə yoxdur, nəyimi işığı üzündə yoxdur. Şərqin evladıyam söyləmə qafil, zərdüş qığılcımı gözümdə yoxdur. Qədim cəfakeşlər sırasındayam, bilmirəm tarixin harasındayam. Bugünün insanı olmadım heç vaxt, dünənlə sabahın arasındayam. Şübhə ümid ilə durdur yüzə, ruhun tələtümü döndü dənizə, şübhə ilə zülmətə gəl qoyuldu ürək, ümidlə zülmətdən çıxdı gündüzə. Öyrəndi şərayin, ilin dilini, neçə möcüzəli stilin dilini, unutduq gözəllik əlifbasını, dağların, çayların, gülün dilini. Duyğu var şəlalə selindən gəlib, səda var harayın zilindən gəlib, adam var fitnənin ekiz qardaşı, elədi iblisin belindən gəlib. İnsaflı quldursan, çapxın deyilsən, mülayim cəllatsan, azğın deyilsən, dəhşətə gətirmir günahın səni, qeyrətdən uzaqsan, satqın deyilsən. Meyvə bağdan qaçdı, yarpaq budaqdan, işıq gözdən qaçdı, kəlmə dodaqdan, aləmi bürüdü qorxu kabusu, gül çəməndən qaçdı, sular bulaqdan. Hər addımda yüz cinayət görür könlüm, murdar əməl, qara niyyət görür könlüm, əl çəkmir yenə qadir namından,
sabah adlı safilliyyət görür könlüm. Alçaqlarla danışmağı bacarmıram, qəbahətə alışmağı bacarmıram, təmasdayım məhəbbətlə, sədaqətlə, xəyanətlə barışmağı bacarmıram. Ulduz olub dan yerində arışaydım, dəniz olub sahillərlə danışaydım, toxum olub düzlərinə səpiləydim, bulud olub göylərinə qarışaydım. Yazın körpə nəfəsinə vurulmuşam, şalələrin gül səsinə vurulmuşam, səmaların köylə yaxşan mahnısına, meşələrin qüssəsinə vurulmuşam. Müdüş xeyir səvabına tələsiyir, aşıq ürək cavabına tələsiyir, quş uçuşa, qoç döyüşə, şam ateşə, cəllad insan əzabına tələsiyir. Şər zülməti ağuşuna aldı səni, qara qəlbini yaman günə saldı səni, öldürmədin daxildəki düşmənini, xəbisinin ilan olub çaldı səni. Uzaqda yox, yaxındaymış uzaqlıq, ömrümün hər anındaymış uzaqlıq, baxışların yazdığını görəndə, anladım ki, yanımdaymış uzaqlıq. Müdrikliyi naşılardan öyrənmişəm, eşqi gözü yaşlılardan öyrənmişəm, əylənməyi naqislərdən, nacislərdən, qəmlənməyi yaxşılardan öyrənmişəm. Fil görünən milçəkləri bəyənmirəm, div görünən döşəkləri bəyənmirəm, cinayətin, həqarətin bəslədiyi, riyalı ar bir şəhləri bəyənmirəm. Damla damla qəlbə dolur biganəlik, sütunla ruhu görür biganəlik, səssizliyə, hissizliyə sığmayanda nifrət olur, lənət olur biganəlik. Zamanə hiddətlə dindirdi məni, idrak gəmisinə mindirdi məni, əzab ocağında yandırdı, yaxdı, kədər dənizində çimdirdi məni. Dövran qul istəyir, qul olmaz insan, yoxsul yollarda görülmez insan, göy yerə tökülər, çağlar tərs axar, zamanə yanılar, yanılmaz insan. El gözündə şərafətli görünürlər, güc önündə dizin sürünürlər, yaz gələndə qəbahətlə bəzənirlər, qış düşəndə xəyanətə bürünürlər. Ölülər gözlərdə diri göründü, cılızlar sözlərdə iri göründü, inamı söndürən bu cəhalətdə böyük fəlakətin siri göründü. Müqəddəs dirəyə yaradı könlüm, ömrümə 100 ömür cavadı könlüm, qəbahət qışının bədvədəsində məhəbbət ocağı qaladı könlüm. Musiqi barmaqla çalınan deyil, ölçü qalıbına salınan deyil, o ruhun göylərə qovuşmasıdır, ilahi məqamdır, adi an deyil. Mətanət mərdanə duruşda qaldı, əzəmət samballı yerişdə qaldı, əsrlik tərk etdi zaman səddini, böyüklük tükəndi, sərişdə qaldı. Gözəllik sarayı söküldü getdi, saf sular çaylara töküldü getdi, qəbahət dünyanı elə tutdu ki, günəş də göylərdən çəkildi getdi. Hiylə rəzalətlə yarışan zaman, fitnə xəyanətə qarışan zaman, həqiqət yox oldu utandığından, cəhalət kürsüdən danışan zaman. Gün istədik, kölgə verdi bizə dünya, hiddətimiz sırışmıyor sözə dünya, nə zamandır axtarırıq, tapmıyırıq, xəcalətdən görünmüyor gözə dünya. Lənət qarğış meydanında xırdalandı, şöhrət alqış meydanında xırdalandı,
Zafer Təbil həşrində harayında, hünər yarış meydanında xırdalandı. Təbdən süzülməyən sözə inanma, nurla bəzənməyən üzə inanma, könül dünyasının dərinliyində möcüzə görməyən gözə inanma. Üzündəki qəmli həyəcan nədir? Gözlərimin axan bu leysan nədir? Ruhun ülfətinə sığınır cahan, əcəlin əlində ölən can nədir? Dərdini qəlbinlə bölə bilərsən, onunla danışıb gülə bilərsən, çovğunlu şaxtarı qış günlərində, günəşi qəlbində gölə bilərsən. Şahillər səmaya uçacaq yenə, qaranlıq işıqdan qaçacaq yenə, amalı nurlular, qəlbi doğrular, bağlı qapıları açacaq yenə. İşıq gözdən ayrı düşdü, duyğu sözdən ayrı düşdü, qəlb ölkəsi parçalandı, hələ üzdən ayrı düşdü. Gənclik gülü solasıdır, qüssə qəlbə dolasıdır, fikir mənim var dövlətim, məzar evim olasıdır. Ürək yaman nadinc olub, adi sevinç gülünc olub, möhnət özü bəxtiyarlıq, kədər özü sevinc olub. Mən düzgün qanam var ki, yerim dardır, səmam var ki, əzablıyam, sabahlıyam, dərdim çoxdur, davam var ki, nəşəlisən, sevdalıyam, bəzəhlisən, mənalıyam, rütbəlisən, qüdrətliyəm, dövlətlisən, dünyalıyam. Alçaq böyük sayıldı, parlaq sönük sayıldı, xain sədaqət əhli, sadiq dönük sayıldı. Parmaq əli ağladır, dodaq dili ağladır, aldatma yaylanılır, bülbül gülü ağladır. İstədin, bacarmadın, qarıdın, qocalmadın, sevindin, sevilmədin, yüksəldin, ucalmadın. Öldürəm, kiçilirsən, damla damla içilirsən, yaxşılığa çağırıram, yamanlığa seçilirsən. Zörlə körpə danışmaz, zörlə meyvə yetişməz, zörlə dünya dağılar, zörlə dünya dəyişməz. Bəd ülklər işgəncəsi, şad mülklər işgəncəsi, lar söhbətlər fəlakəti, yaz öldülər işgəncəsi. Dərin sözlər qələbəsi, sırtı düzlər qələbəsi, xəbiş gözlər qələbəsi, əyri düzlər qələbəsi. Tərcümə zamanlar, tərcümə yalanlar, tərcümə insanlar, tərcümə insanlar. Bənzəməmək qəribliyi, bəzənməmək qəribliyi, dərdəbəri qədahəti, bəyənməmək qəribliyi. Duyğuvari duyğular, qayğıvari qayğılar, fikirvari fikirlər, yanğıvari yanğılar. Uca dağlar cinayəti, yüzü ağlar cinayəti, min yerin arasında nadir sağlar cinayəti. Zəlil ayıqlar, məzlum sayıqlar, miskin dayaqlar, şəxs ayaqlar. Naxır sevinci, cahil sevinci, zalim sevinci, paxıl sevinci. Ari kədər azlığı, ruhu zəfər azlığı, pərvanələr azlığı, divanələr azlığı. Vaxt gələcək, vaxt güləcək, çöl güləcək, lal güləcək. Çöl göstədir, çal öyrədir, küt qandırır, lal söylədir. Ağlın kör, qəlbin kar, ruhun lal, xoşivi lal. Ölü qudurlar, quduz sürülər, cərgəli cərgəsizlər, ölkəli ölkəsizlər. Canlıya oxşayan kölgələr, sahibə oxşayan köylələr, güllə oxşayan meyidlər, köybəyə oxşayan ölkələr.
Güneş göğün üzünde, mana ömrün izinde, ışık merdin gözünde, derman derdin üzünde. Yolda qəza gözləyirəm, zordan cəza gözləyirəm, sonsuz qəzəb meydanında, sonsuz əzab gözləyirəm. Haq kimiyəm, qocalmıram, xalq kimiyəm, qocalmıram, ay dolanır, il dolanır, dağ kimiyəm, qocalmıram. Işıqda axtarma, gözündə axtar, çığırda axtarma, izində axtar. Səadət çiçəyi güləsə könlün, həyatda axtarma, özündə axtar. Çalmısan görünce, çalmısan görünce, əzəmətli fırfıra, həşəmətli oyuncaq. Dağlar mənim qardaşım, çaylar mənim sirdaşım, göylər mənim qohumum, yollar mənim yoldaşım. Mərdin nalan öldürür, düzü yaman öldürür, fikrin nadan öldürür, sözü yalan öldürür. Şimşək yoxdur gürültüdə, nalə yoxdur bağırtıda, hər görünən olan deyil, ışıq yoxdur ışıltıda. Yaşayıram həyatda, bir nişanda, bir adda, təhlükə ilə oyunda, ölümlə zarafatda. Ucalardan ucayam, qocalardan qocayam, böyüklərdən böyüyəm, özümdən balacayam. Fəlakətdən güc alıram, mətanəti dost sayıram, fikirdirlər, böyürəm, alçarım, ucayıram. Göy sənindir, qanad mənim, zor sənindir, inaz mənim, qüvvətlisən, qüdrətliyəm, gün sənindir, həyat mənim. Aldadanda aldanmısan, aldanışa inanmısan, aldatmırsan, aldanmırsan, yuxudaydın, oyanmısan. Cəza tapır güclünü, qəza tapır güclünü, əzab tapır güclünü, səvab tapır güclünü. Can qorxuya əsirsə, ürək tir-tir əsirsə, dizlərin titrəyirsə, özündən ayrılırsan. Vahiməli gözündə, düşmən dağa dönürsə, ümid odu sönürsə, özündən ayrılmısan. Çirkabı bəzədilər, günahı gözədilər, hamıdan ləyaqətli, hamıdan gözəldilər. İnsan harda gizlənib, vicdan harda gizlənib, iman harda gizlənib, inam harda gizlənib. Çirkabdan azad oldum, günahdan azad oldum, riyadan azad oldum, boyadan azad oldum, körpəydim, yaşa doldum. Yaxşıya yağı dünya, yamanın dağı dünya, sənə ölü gərəkdir, nə edirsən sağı dünya? Qorxaq qorxur cəsarətdən, xain qorxur sədaqətdən, nadan qorxur həqiqətdən, qəddar qorxur ədalətdən. Su bulağın günahı, söz dodağın günahı, iz ayağın günahı, nur çırağın günahı. Çirkab bulaq hakimi, yalan dodaq hakimi, axsaq ayaq hakimi, zülmət çıraq hakimi. Bulut çöküb gözlərə, günah çöküb üzlərə, yalan çöküb sözlərə, qar ələni bizlərə. Zülmət ziyəyə güldü, riya hələyə güldü, külək qayaya güldü, ürək dünyaya güldü. Kölə azar göründü, kədərli şad göründü, zəlilləşən dünyada itlər yad göründü. Dərdə düşən ağlamaz, sinəsini dağlamaz, bahar mütləq gələcək, qış baharı saxlamaz. Yazdıq ərzin işində, lovanın yerişində, saxtanın gülüşündə, zamanın gelişində. Çiçəklər sinə dağlar,
Sellər nəlirdən çağlar, kürəkdil deyib ağlar, qartalsız qaldı dağlar. Zəlil deyil, dəlidir, zəli deyil, dəlidir. Zail deyil, dəlidir, qafil deyil, dəlidir. Titrəyə-titrəyə sevinir, titrəyə-titrəyə öyünür, titrəyə-titrəyə söyünür, titrəyə-titrəyə döyünür. Göyümdə çatmadı, yatanı ayıltmadı, gələnlər gedər oldu, gedənlər qayıtmadı. Qaranlıqlar söküldü, torpağa nur töküldü, ölüm gecə gəlmişdi, səhər çağı çəkildi. Qartal göydə süzmədi, maral dağda gəzmədi, ruh cəfaya dözəcək, bəlkə bədən dözmədi. Nurdan duruydu bulaq, dağdan uluydu bulaq, insana həmdəm oldu, dərddən qurudu bulaq. Yalanı sevməmişəm, yamanı sevməmişəm, olmayanı sevmişəm, olanı sevməmişəm. El yiyəsi sayma məni, çöl yiyəsi sayma məni, zor yiyəsi sayma məni, diri-diri soyma məni, öz yerinə qoyma məni. Şirkabla salamlaşdım, günahla salamlaşdım, niqabla salamlaşdım, insandım, adamlaşdım. Ormanlarda böyümüşəm, xırmanlarda döyülmüşəm, adi gündə söyülmüşəm, çətin gündə sevilmişəm. Bağladılar gözümü, dağladılar sözümü, tanımadım dünyanı, tanımadım özümü. Qaya uçur, görən yox, çıraq keçir, görən yox, karvan köçür, görən yox, ölüm pikir, görən yox. Bərk çağlarla görüşdüm, qorxaqlarla görüşdüm, alçaqlarla görüşdüm, qaçaqlarla görüşdüm. Ucalar alçaq oldu, sağlamlar naçaq oldu, qeyrət məqamı gəldi, qoçaqlar qaçaq oldu. Qorxaq deyil, dəlidir, alçaq deyil, dəlidir, yaltaq deyil, dəlidir, sarsaq deyil, dəlidir. Gəlirlər, heç olurlar, ölürlər, heç olurlar. Şirkabda doğulanlar, günahdan yoğulanlar, qorxuda qoğulanlar, namusdan qoyulanlar. Azınlıqla barışdıq, pozunluqla barışdıq, quzunluqla barışdıq, mütülərlə yarışdıq. Can verənlər yaşayır, haqq sevənlər yaşayır, haqq deyənlər yaşayır, qəm yiyənlər yaşayır. İran daxilimizdə, yalan daxilimizdə, yaman daxilimizdə, dərman daxilimizdə. Eşqin həyatdır adı, ruh həyatın qanadı, mən həyata ruh verdim, həyat mənə fuadı. Görkəyimsən, gəncimsən, çiçəyimsən, incimsən, günəşimsən, bircəmsən. Həyatın yükü yalan, çirkabın kökü yalan, günahın ilki yalan, idrakin kirki yalan. Əzab qoruyur məni, qəzab qoruyur məni, qəza qoruyur məni, cəza qoruyur məni. Surətində sünilik, ülfətində sünilik, qüdrətində sünilik, xilqətində sünilik. Zaman düşdü yadıma, cavan düşdü yadıma, yaman düşdü yadıma, çatmadı imdadıma. Zülmün qaşı çatıldı, mərd namərdə satıldı, düzlərə döyül ağdı, dağlara daş atıldı. Dərdə dərman dərd olur, dərd dərmandan mərd olur. Həm dərdi olmayana, dərd özü həm dərd olur. Zülmətdə alış könül, günəşlə yarış könül. Həm söhbət tapmayanda, özünlə danış könül. Sabah öləcək gecə, nura dönəcək gecə, söz yığır ürəyinə, nə vaxt inəcək gecə,
Gecənin ömrünə baxt, dərd yazır varaq-varaq. Nə dinir, nə danışır, gecədə gözünə bax. Könül dağlayır gecə, yara bağlayır gecə, hamı aşkar ağlayır, pünhan ağlayır gecə. Qəlbim qəməyar oldu, günüm ahuzar oldu, rəngim ağdı bir vaxt, dərd çəkməkdən qaraldı. Neçə dəfə sinəm üstə çöktü ölüm, son məqamda pəncəsini çəkdi ölüm. Qoy yaşasın dedi hələ arzuludur, həm sərtlikdə, həm mərdlikdə təkdir ölüm. Davadayam, düyündəyəm, vətənimlə bir gündəyəm, vətənimdə sürgündəyəm. Arif oldum aqillərin dünyasında, zərif oldum adilərin dünyasında, hərif oldum zahillərin dünyasında, qərib oldum cahillərin dünyasında. Mən cəfanı sevmişəm, səfa qoy sənin olsun. Dərdim dünyadan böyük, dərsiz düşmənin olsun. Cəsarətdən ayrıldı, həqiqətdən ayrıldı, ədalətdən ayrıldı, yetkin insan sayıldı. Ədalətə ölüm yardır, haqq ölümə tərəfdardır, bütün bəşər günahkardır, günah varsa cəza vardır. Xəbis ilqarlı olmur, həris vüqarlı olmur, vicdansız varlılar, vicdanlı varlı olmur. Qarlı dağlar aşmışam, sellər kimi daşmışam, qışda yaşa doymuşam, yazda cavanlaşmışam. Köpükləşən dünyamız, kəpəkləşən dünyamız, kötəkləşən dünyamız, köpəkləşən dünyamız. Sevdalı sevdasızlar, sədalı sədasızlar, həyalı həyasızlar, atalı atasızlar, ürəkli ürəksizlər, diləkli diləksizlər, gərəkli gərəksizlər, köməkli köməksizlər. Korsan xəbərin varmı? Karsan xəbərin varmı? Çalsan xəbərin varmı? Lalsan xəbərin varmı? Ölüdür sağ görünür, qaradır ağ görünür, kəpərdir bağ görünür, çınqıldır dağ görünür. Yalan verdik bar yerinə, yalan sevdik yar yerinə, yalan yedik bal yerinə, yalan tapdıq var yerinə. Yalan gəzdi qayalarda, yalan axdı dəryalarda, yalan bitdi səhralarda, yalan çaxdı səmalarda. Sağ ol bədən, odlanmadın, sağ ol ağıl, aldanmadın, sağ ol ürək, dayanmadın, qızıl qana boyanmadın, sağ ol dodaq, yarılmadın, sağ ol ayaq, yorulmadın, sağ ol səbir, darılmadın, sağ ol ömür, qırılmadın, sağ ol vüqar, əyilmədin, sağ ol inam, döyülmədin, sağ ol vicdan, söyülmədin, ayaqlara sərilmədin. Fəlsəfi hekayət. Əsatir əsasında fəlsəfi bədii yaradıcılığın tarixi qədimdir. Mifoloji təvəkkül ilə daxili dünyam arasında doğmalıq gördüm. Əsatir toxumundan fəlsəfi bədiyyat meyvəsi yetirdim. Əsatir pətəklərini fikir balımla doldurdum. Əks səda. Əks sədanın öz sözü yoxdur. Özgə sözünün təkrarıdır əks səda. Ona görə də ürəyindəkiləri deyə bilmir. İçərdən yanır, görünür, ancaq dərdini ishal edə bilmir. Əks sədanın peşəsi özgələrdən son sözünü təkrarlamaqdır.
özgələrin son sözündə başlayır və qurtarır əks-səda. Özgələr qurtaranda başlayır əks-səda, özgələrin sonunda başlayır əks-səda. Özgələrin sonunu dağlara, daşlara yayır, kəmənlərə səpir, sulara qatır əks-səda. Özgələrə yararlı, özünə yad əks-səda. Qəlbindəkiləri heç kəs eşitmir, deməli onu heç kəs tanımır, bilmir. Qəlbindəki qəlbində qalır, deməli həyatda özü olmur. Sevdiyi əks-sədanı görmür, çünki onu dinləmir, özünü dinləyir. Əks-sədanın səsində sevgi özünün kölgəsini görür, əks-sədanı görmür. Kölgə sevilməz. Səni sevirəm demək istəyir əks-səda sevgisinə, deyə bilmir. Əks-səda dünya gəlir ki, özgə sözünü aləmə gəlsin. Özü üçün mövcud olmayan özgə üçün mövcud olarmı? Sən əks-səda ürəyindəkiləri sevdiyinə deməliydin, bulut kimi boşanmalıydın, şimşək kimi çaxmalıydın, bulaq kimi qaynamalıydın. Onda sevgin səni görəcəkdi. Sən son sözün axırında yox, ilk sözün barabarında dayanmalıydın. Onda sevilərdin. Sevmək qismətinmiş əks-səda, həm də dəhşətin, fəlakətin. Sevdin ürəyinə dar boyda yük götürdün, yük həmişəli ürəyində qaldı. Talih həmişə haqlıdır deyirlər, sənə münasibətdə o haqsız idi. Dərd vermişdirsə dərman da verməliydi. Duyğu zənginliyi vermişdirsə izhar imkanı da verməliydi. Talih sənə qıymışdı əks-səda. Sevirsən bilən yox, kədərlənirsən bilən yox, heyrətlənirsən bilən yox, səsləyirsən eşidən yox, məşəqqətdə qoyulursan duyan yox, balaca səsləri, balaca sözləri böyütdün, artırırsan əks-səda, ancaq gerçəli üçün lalsan, batində dolusan, zahirdə boşsan, batində zənginsən, zahirdə səfirsən, özgə sözündən, özgə səsindən asılsan, özgə kəlməsinin son sözünü gözləyirsən, həmin sözünü özünə də yadsan, çünki özündən uzaqsan. Sevginin son sözünü təkrarlayırsan, ancaq həmin sözdə istədiyini tapmır, istədiyinə çatmırsan. Həmin sözdə məhəbbət yoxdur, çünki sevginin səni tanımır. Sevginin son sözünü ümidlə, riqqətlə gözləyirsən, bəlkə o mən arzuladığımı dedi deyə düşünürsən, ancaq o sən deyəni demir, deməz, çünki o səni görmür. Əks-səda adlanan varlıq dünyada yoxdur. Səni səndən başqa görən yoxdur. Taleyinə hidətlənirsən, aqibətini lənətləyirsən, ancaq özün ola bilmirsən. Çünki öz sözün yoxdur. Özünü dağa daşa çırpıb həlak olursan, görünməzdin, yenə də görünməz olursan. Kassandra'nın monologu. Mən sizin divanə saydığınız Agamemnon əsiri Kassandra deyirəm ki, Troya məhv olacaq. Onun xarabazarlığında bayquşlar uyacaq. Fəqət siz ağıllılar, mən divaniyə inanmayın. Həyatın gözünə düz baxmayın. Gerçəyi uydurun, şən, rahat, firavan yaşayın. Siz ağıllılar qorxmayın, sizdən döyüş şəhadəti tələb olunmayacaq. Siz düşman ulusun qarşısında əsməsməyəcəksiniz. Ölümün pəncəsi sinənizə çörməyəcək. Divanə Kassandra sayıqlayır, ona inanmayın. Siz ağıllılar nəşənizdən, işlətinizdən qalmayın, usanmayın. Şərbət şirnisindən doyunca qidalanın. Divanə Kassandra sayıqlayır, ona inanmayın. Siz ağıllılar rüsbə hakimlik dəbdəbəsindən, var-dövlət həvəsindən ərkəkməyin. Qoyunlar sizi sərsəri həqiqətdən qorusun. Divanə Kassandra sayıqlayır, ona inanmayın. Siz ağıllılar güzəran xoşallığından, məişət xoşbaxlığından ayrılmayın. Peyğəmbərlik dəlilikdir, Kassandra inanmayın. Siz ağıllılar fitnənizdən, fənkirliyinizdən çəkinməyin. Ömrün ahəngin axarını dəyişməyin. Divanə Kassandra sayıqlayır,
ona inanmayın. Siz ağıllılar, möhtəşəmlər, şürətlilər, məğlulluq taxtından enməyin, ayağınızın altındakı quyuyu görməyin, divana Kassandra sayıqlayır, ona inanmayın. Siz ağıllılar zamanın havasına coşkunluqla oynayın, qoy sevinç sədası həqiqətin səsini batırsın, Kassandra sərsəridir, onu eşitməyin. Siz ağıllılar böyük fikri, böyük kədəri, böyük əzabı qəlbinizə yaxın qoymayın, qoy hərcailik ürəyinizi düşüncə hücumundan qorusun, Peyğəmbərlik dəlilikdir, Kassandraya inanmayın. Siz ağıllılar yaratdıqlarımızın əbədiliyinə sönməz namınızdan dönməyin, divana şıklıqlarına gülün, xüllət badəsindən alanmayın, fərəh olmayan yerdə o sizə fərək gətirəcək, səadət olmayan yerdə səadət. Bu günün qapısını sabahın üzünə bərk bağlayın, elə edin ki, sabah bu günün üzərinə şıq sıra bilməsin, divana Kassandraya inanmayın, o sayıqlayır. Özünüzə məftunluğunuz, heyranlığınız bir anda azalmasın, daxilinizdəki zülməti görməyin, divana Kassandra sayıqlayır, ona inanmayın, yalandan qaçmayın, aldadın, aldanın, aldanışla yaşayın, yaşadın, divana Kassandra sayıqlayır, ona inanmayın. Əxlaqı könül evindən qovun, vicdanı ömrünüzdən sürgün edin, xəbisliyi əsirlik sayın, divana Kassandra sayıqlayır, ona inanmayın. Yırtıcı etirazları alışdırın, qoy onun ışığında fəlakət görünməsin. Divana Kassandranı eşitməyin, susturun, susması öldürün. Ancaq Troya mütləq məhv olacaq. Narsis həsrəti. Bir dəfə insanoğlu Narsis özünü çayın sularında gördü, bu onun cismani surəti idi. Ancaq Narsis cismanidən böyük mahiyyəti görə bilmişdi. Həmin mahiyyət onun real mövcudluğundan hədsiz dərəcədə gözəl, mənalı və ülvi idi. Narsis ona vuruldu. Onun heyranlığının həddi hüdudu yox idi. Mahiyyət əbədi, sonsuz və kamil idi. Real Narsis keçici, qeyri-kamil və ölümlü idi. Adi Narsis, ali Narsisi, natam Narsis, bütöv Narsisi, naqis Narsis, xalis Narsisi sevmişdi. O vüsal arzuyurdu, özünə yetişmək diləyirdi, yollara çıxırdı, sevgilisini uzaqdan görürdü, gözlə məni gəlirəm deyə dillənirdi, sənsiz yaşaya bilmirəm deyə fəryad qoparırdı, küləkdən tez əsirdi, quşdan tez uçurdu, ancaq mahiyyətə çata bilmirdi. Narsis sevgilisine yaxınlaşdıqca sevgilisi ondan uzaqlaşırdı. Sən mənə qovuşa bilməzsən deyirdi. Sən zahirsən, mən daxiləm. Sən yoxsanlısan, mən kamiləm. Sən bəsitsən, mən ülviyəm. Sən nisbisən, mən mütləqəm. Sən mənə çata bilməzsən. Sən mən ola bilməzsən. Sənin qismətin cəhdir, səydir, hicrandır, vüsal deyil. Sən mahiyyət ola bilməzsən. Ancaq özündə də qala bilmirsən, daim özünlə mənim aramda addımlayırsan, mənə can atacaqsan, öz can evindən çıxacaqsan, ancaq mənə çatmayacaqsan. Qismətin budur. Narsis iradəsinə güc elədi, eşqini qəlbindən qoparıb atmaq istədi, öz balaca mənimlə pərçimlənmək istədi, ancaq bacarmadı, məhəbbət ömrünə hakim oldu, yenə yola düzəldi. Sevgilisini dağ zirvəsində gördü, zirvəyə çatdı, sevgilisine çata bilmədi, istərisini səma ocalığında gördü, səmaya çatdı, istərisine çatmadı, naləsi yerə göyə sığmadı. Bircə anlıq dayan, sifətim sifətinin, əllərim əllərinin, dodağım dodaqlarımın əsiridir. Ya da öldür məni, sənsiz yaşaya bilmirəm dedi. Dayana bilmərəm, dayansam sən olaram. Öldürə də bilmərəm səni, sən mənim gerçəkliyimsən. Sənsiz mən gerçəklikdən məhrum olaram. Sən yaşamalısan, mənim eşqimlə alışıb yanmalısan, mənə şiddətlərlə can atmalısan, ancaq mənə olmamalısan, mənə çatmamalısan. Mən sənin əbədi həsrətin, istirabın və bəxtiyarlığınam. Sən mənim arxamca gəlməlisən,
gəlirsən, gəlməyə bilməzsən, ancaq sən mənə ən yaxın olanda belə məndən uzaq olacaqsan. Çünki gerçəklik mahiyyətə barabar ola bilməz. Ancaq sən özündə də qala bilməzsən. Həmişə vüsala can atan və həmişə hicranda yaşayan xilqət, sən busan. Mahiyyətdən aşağı, özündən yüksək. Bu səddi aşa bilməzsən. Neçə min ildir ki, narsis yollardadır. Vüsal istəyir, hicrana çatır. Sevgilisine yaxınlaşdıqca sevgilisi ondan uzaqlaşır. Ancaq aşık yolundan dönmür. Günəş oğlu. Oğlum İkar, indi biz səmaya uçacaq. Məni ustadın gedalı dinlə. Çox yüksəklərə qalxma. Günəş səni yandırar. Onun şüalarının hərarəti dağı daşəridir. Yandırıb kül eləyər səni günəş. Orta ölçüdən kənara çıxma. Nicad ondadır. Orta ölçüyə riayət edənlər salamat qalırlar. Özünə yazığın gəlsin. Günəşə yaxın getmə. Yanıb külə dönərsən. Aman gündür. Səmanın üzərinə 2 qanadlı insan qalxdı. Ənginlik və ucalıq, fərəh qanadını qollara caladı və İkarın ürəyində anası günəşə çatmaq istəyini alışdırdı. Günəş balasını çağırırdı. Onu bağrına basmaq, öpmək, oxşamaq istəyirdi. Neçə vaxt idi ki, o evladının həsrəti ilə qovrulurdu. İkar indi yalnız səmada pərvazlanarkən anlamışdı ki, o yerdə yaşasa da əslində günəşin oğludur. Yerdə böyümüş, yaşa dönmüş olsa da göydə doğulmuşdur. O mütləq anası günəşin ağuşuna atılacaq, atılmalıdır. Bu qismətdir, aqibətdir. O məhdi pozursan, orta ölçüdən kənara çıxırsan, günəşin təbəssümünə uyma, özünü tanımır, hərarətin dəhşətini hiss etmir, sənin bağrına basanda səni öldürəcəyini bilmir. Onun hərarəti ölümcüldür, oğul. Həsrət hərarəti daha da artırıb, günəşə çatan kimi məhv olacaqsan. Aşağı en oğul, özümə yazğın gəlsin. Enə bilərəm ustad, anama qovuşmaq etirazına qalib gələn qüdrət varmı? Təhlükə həvəsindən gücsüzdür ustad. Anamsız yaşaya bilərəmmi? Bağışla məni, orta ölçüyə əməl edə bilmədim, onda qala bilmədim, dayana bilmədim. Anam günəş məni çağırır, əlvida. Günəş balasını bağrına bastı. Günəşin hərarəti İkarın cisminə yayıldıqca, onun qəlbini sevinc ateşi doldururdu. Yanıb külə dönən İkar, bəxtiyarlığın zirvəsinə çatmışdı. Tantal aqibəti. Su məndən niyə qaçırsan? Yanğımı niyə söndürmürsən? Qaya mənim başımın üstündən niyə çəkilmirsən? Mənə niyə qorxurursan? Zevsdən mi qorxursan? Mən Zevsdən qorxmadım, özümü ona barabar saydım. Zevs məni əbədi yanğıya və əbədi qorxuya məhkum etdi. O bilirdi ki, sən su və sən qaya onu eşidəcəksiniz. Siz Zevsə baş əyməsəydiniz, o mənə qalib gələ bilməzdi. Onu zevs edən sizsiniz. Sizin köyləliyiniz, mütüyünüzdür. Zevs ona görə var ki, siz yoxsunuz. Sən su yoxsan, Zevsin əmri ilə yox olmuşsan. Çünki sənin əsl təbiyyətin dünyada yerin yanğı söndürməkdir. Sən isə yanğını söndürmürsən, artırırsan, çağırırsan, cəlb edirsən və yoxa çıxırsan, suzluq yaradırsan. Sən susan, ancaq Zevsin havasıyla suzluq olursan, özünə yad olursan, xilaskarsan, günahkar olursan, nicat verənsən, fəlakət gətirirsən. Qaya, sənin qismətin göylərə baş vurmaqdır, mənim başımın üstündə ərimək deyil. Sən dünya tantarı qoxuzmaq üçün gəlməmsən, torpağın yerin vüqarı olmaq üçün gəlmişsən. Sən yüksəkliyi, saflığı, sonsuzluğu təsdiq eləmək üçün yaranmışsan, ancaq cəllatlığı təsdiq edirsən. Mən həmişə sənin kimi olmağa can atırdım, indi sən mənim qəddimə əyirsən. Zevs səni fəlakətli günə saldı, özünü oxşamırsan, başımın üstündə durursan,
və başımı uçacağım deyə məni hədələyirsən, sənin isə dünyanı bəzəmək imkanın var idi. Bir an, bir məqam üçün zevsi eşitmə su, qoy səndən bir qurtum içim, yanğın biraz azalsın. İnan ki, zevs səndən güclü deyil, o səni cəzandıra bilməz, onun buna qüdrəti çatmaz, təlqin tilsimindən ayın da olsa qurtar. Zevsin gücü yalnız ondadır ki, özünün səndən güclü olduğunu sənə təlqin edə bilib. Səni inandırıb ki, səni məhv edə bilər. Bircə dəfə cürət göstər, tərpən və görəcəksən ki, zevsin qüdrəti hədsiz deyil. Onu hədsiz edən sənin və sənin kimlərin zəifliyi, zəlilliyi, təlqinə uymalarıdır. Sən qaya bircə anlıq zevsi eşitmə, görəcəksən ki, sən qayayı heç edə bilməz. Sən qaya zevsin qüdrətindən kənardasan, o səni özünün hüdudsuz qüdrətini inandırıb, bunu sənə təlqin edib. Bir məqam, bir an daxilində özünə inan, zevsə baş əymə, qaya vüqarını özündə qaytar. Onda görəcəksən, biləcəksən ki, zevsin hökmünə baş əymədən də yaşamaq olur. Və əsl yaşamaq elə budur. Kiçik bir addım atmalısan, laf kiçik, sonra həqiqəti biləcəksən. Su tantalı eşitmədi, qaya tantalı eşitmədi, tantalın yanğısı sönmədi, əzabı azalmadı. Edipin demədikləri. Atamlayı mən öldürməmişəm, Zevs öldürüb. Anamı mən özümə arvad eləməmişəm, Zevs eləyib. Mən hələ dünya gəlməmişdən Zevs mənim əlimlə atamı məhv edib. Mən hələ dünya gəlməmişdən Zevs anamın namusuna toxunub. Mən dünyada yaşamamışam, Zevsin aldanışında yaşamışam. Mən qoca bir kişini atdan salmışam, atamı öldürməmişəm. Mən mərhum şahın yaşlı qadını evlənmişəm, anamı evlənməmişəm. Mən atamı axtarmışam, Zevs atamı öldürüb. Mən anamı axtarmışam, Zevs onu mənə arvad eləyib. Mən yaşamamışam, Zevs yaşayıb. Dünyada yaşayan yalnız Zevsdir. Məni atamın yuxusuna gətirən də Zevsdir. Öldürməyən, salamat qoyan da Zevsdir. Özgə əllərdə böyüdən də Zevsdir. Atamı axtarmağa yola salan da Zevsdir. Qatil edən, rüsva edən də Zevsdir. Dünyada Zevsdən başqa yaşayan yoxdur. Atamlaya müthiş cəza göndərən də odur. Həmin cəzanı qətiyyətlə həyata keçirən də. Biz insanlar yaşamırıq. Yaşayan Zevsdir. Atam yaşamaq istədi. Cəzanı talihdən qovmaq istədi. Zevs ona sübut etdi ki, yaşamır. Yaşaya bilməz. Cəza mütləq onu tapacaq. Çünki Zevsin iradəsinin qarşısında heç nə dura bilməz. İnsanlar yaşamırlar. Yaşayan yalnız Zevsdir. İnsanlar yaşamır çünki istəkləri özlərindən asılı deyil. Zevsdən asılıdır. Çünki özlərinin sahibi deyirlər. Təhlükədən xilas olmaq istəyirdilər. Talihim öz əlimdədir deyirdilər. Edipi öldürün, Zevsin hökmünü həyata keçməsin söyləyirdilər. Ancaq unutmuşdu ki, əsl hökm Zevsindir. Çünki layın sahibi odur. Atam özünü müstəqil saymışdı. Yadından çıxarmışdı ki, Zevslər dünyaya onların iradələrini əllərindən almaq üçün gəlirlər. Zevs varsa, sən yoxsan. Zevs dünyaya hər şey olmaq üçün gəlir. Bu, sənin və sənin kimlərin yox olması deməkdir. Hər şey olmaq üçün gələnlərin yanında sən heç olmalısan. Olmasan, Zevsin qəzəbinə düçar olarsan. Zevs gəlir və sən heç olursan. Yaşayırsan, fəqədəsində yaşamırsan. Düşünürsən, fəqədəsində düşünmürsən. Duyursan, fəqədəsində duymursan. Görürsən, fəqədəsində görmürsən. Səndə nə varsa sənin deyil, Zevsindir. Sən yerimirsən, o yeriyir. Sən sevinmirsən, o sevinir. Sən arzulanmırsan, o arzulur. Sən qərar vermirsən, o qərar verir. Dünyada yalnız onun istədiyi olur. Ancaq öz istədiyi, sən istədiyin kimi səndə tanıdır. Hər şey olmaq istəyən hamını heç işə çevirməlidir. Hamı hər şeyin kölgəsi olmalıdır. Olmasa cəzalanmalıdır. Hər iki halda dünyada yalnız Zevs yaşamalıdır. Zevsin hakimliyə niyə razı oldum? Ona mən yox, mənim ulu əcdadlarım razı oldular.
Özlərinə inanmadılar, möhtəşəm qüvvə aradılar, ona tapındılar. Öz naqisliklərindən, natamlıqlarından, zəhvliklərindən qorxdular, əzəmətə sığındılar. Gəl həyatımızı nizamla, təbiətimizi ram et, ömrümüzə məna ver, başımıza ağıl qoy, üzərimizə hakim ol, dedilər. Əcdadlar bilmədilər ki, insanın hakimi özüdür. İnsan özünün hakim olmalıdır. Özünə hakim olmaq haqqını əcdadlar Zevsə verdilər və Zevs onları heçə çevirdi. Zevs insanların taleyini insanların əlindən aldı. Siz yoxsunuz, mən varam, dedi. Mən siz insanlara göndərdim, ən dəhşətli şər-bəla xeyirdir. Çünki onu sizə mən göndərirəm. Siz insanlara bəxş etdiyim ən qəddar zülm belə bəxtiyarlıqdır. Çünki onu sizə mən bəxş edirəm. Mənim sizə gətirdiyim ölüm həyatdır. Çünki onu mən sizə gətirirəm. Mənim sizə təlqin etdiyim köylərik azadlıqdır. Çünki onu sizə mən təlqin edirəm. Mənim sizə söylədiyim yalan həqiqətdir. Çünki onu mən söyləyirəm. Mənim törətdiyim cinayətlər ləyaqətdir. Çünki onları mən törədirəm. Dünya mənim gözümlə baxın. Dünyanı mənim ağlımla dərk edin. Mənim qəlbimlə duyun. Çünki dünyada məndən başqa heç kəs yoxdur. Atam Lay Zevsə mən də varam demişdi. Bu səbəbdən də Zevs ona qatil oğul göndərdi. Həmin qatilin əli ilə onu öldürdü, namusuna toxundu. Bununla da o Laya dedi ki, sən özünə öz gözünlə baxdığın üçün səhv etmişsən. Özünü varılan saymışsan. Varılanın taleyi öz əlində olmalıydı. Sənin taleyin isə mənim Zevsin əlindədir. Mən səni evlad qurban edərəm və sən mənim iradəmə tabi olarsan, hökmümdən qaçmazsan. Çünki sən heçsən, mən isə hər şeyəm. Zevs mən edib də anlatdı ki, sən özünü tanımırsan, sən mən Zevsin əmrini ardıcı və dürüst yerinə yetirən köylədən başqa heç nə deyilsən. Atanı öldürməlisən, çünki mən belə buyurmuşam. Ananı evlənməlisən, çünki mən belə buyurmuşam. Sənin müstəqil fəaliyyətinin əslində fəlakətli asıllığın ifadəsindən başqa bir şey deyildir. Bu səbəbdən də Edip adlı varlıq yoxdur. Yalnız Zevs var. Bəli, günahkar yalnız sənsən, Zevs. Möhtəşəmsənsə, qadirsənsə, günahın məsuliyyətindən çəkinmə. Fəqət qorxursan, günahı bəndələrin üstünə atırsan. Qüdrətin eybəcərliyindən, zülmündən, qəbahətindən azdır. Özünü təmizə çıxartma. İndi mən edib bilirəm və sabah bütün insanlar biləcəklər ki, fəlakətlərin yaradıcısı, səbəbkarı sənsən. Atamı mən öldürmədim, insanlar Zevs öldürdü. Anamı mən özümü arvad eləmədim, insanlar Zevs elədi. Nə qədər Zevslər var, günahlar da var. Ediplərdə günah olmur, günah Zevslərdədir. Nə qədər ki Zevslər var, Edipləri günahlandırmayın. Nə qədər ki Zevslər var, Layaların oğulları atalarını öldürüb, analarını ərli edəcəklər. Prometey imtinası. Quzunlar bədənimi qana qəltan eləyin. Qayalar üstümə tökünün. Külərlər tufan qoparın. Tək mən Zevsin ətrafında dolanan zəiflərə, zəlillərə bənzəməyim. Akiyan üzərimə aş. Zülmət gözlərimdə oyna. Şaxta sümüklərimi dondur. Təki Zevsin qəzəbindən tir-tirəsən miskinlərə, çirkinlərə bənzəməyim. Öldürün məni, vur. Sev məni, ut. Tək mən Zevsin huzurunda alçaqlanan balacalara bənzəməyim. Qar məni suya döndər. Günəş məni yandırıb kül elə. Qeyrətsizlərə, ləyaqətsizlərə bənzəməyim. Daşa çevrilərəm, ağaca dönərəm. Amma məhəbbətsizlərə, ülfətsizlərə tay olmaram. Qoyacaq kainəli ürəyimi parçalasın. İşkəncə oxları bədənimi deşik-deşik eləsin. Ancaq vüqarsızlara bənzəməyim. Qoy əllərim kəsilsin, ayaqlarım qırılsın, gözlərim tökülsün. Ancaq Zevsin kəmənlərində otlayan insan biçimli quzulara və qoyunlara bənzəməyim. Qoy tikə-tikə doğranım. Ancaq Zevsin ayaqları altında plakan olmayım. Qoy tənhalıqda yalquzaq kimi ulayım, amma Zevsin ətrafında dəyirman daş kimi fırlanmayım.
Qoy istiraba alışım, zülmə alışmayım. Qoy cəfaya alışım, yalana alışmayım. Qoy təzyiqə alışım, təqqə alışmayım. Müsibətə alışım, həqarətə alışmayım. Vəhşi ilə qarşılaşım, naşi ilə qarşılaşmayım. Susuz olum, namussuz olmayım. Cəfaya alışım, fitnəyə alışmayım. Kölgəyə dönüm, şöhrəyə dönməyim. Paralanım, sürünməyim. Şaqqalanım, satılmayım. Tariyə alışım, rəyə alışmayım. Zillətə alışım, xəyanətə alışmayım. Oğlum Herakl, məni xilas eləməyə mi gəlmirsən? Söylə görüm, insan dəyişibmi? Dünya dəyişibmi? İnsan həmin insandır, dünya həmin dünyadır, qəhrəman Prometey. Onda məni fəlakət və məşəqqətlə tək qoy. Mən nacislərin yanına qayıtmaram. Qartal, gəl sinəmi deş. Axilles və Priam. Sən qoca Priam və mən gənc Axilles eyni dərəcədə bədbəxtik. Sən istəyəli oğlum Hektoru itirdin, mən sadiq dostum Patroklu. Dünya böyük bir səhv üzərində qurulub. Gəl dünyanın halını ağlayaq. Hektor Patroklu öldürməli idi. Mən də Hektorum. Bunu döyüşün məntiqi tələb edirdi. Dünya böyük bir səhv üzərində qurulub. Gəl dünyanın halını ağlayaq. Döyüş rəşadət, şan-şöhrət timsalıdır. Döyüşsüz Axilleslər, Hektorlar yoxdur. Ancaq döyüş həm də yırtıcılıq, qatillik, cəllatlıq rəmzidir. Döyüşdə insan doğulmur, öldürülür. Bu böyük qəbahətdir. Döyüşün gözəlliyi əslində çirkinliyin təsdiqidir. Qüdrət qəddarlıq tələb edir. Qələbə ölüm, şöhrət fəryat, nalə, əzəmət nifrət, cürət qan. Döyüşdə bahar unudulur, çiçək unudulur, məhəbbət unudulur, mərhəmət unudulur. Döyüş həqarətdir. Ancaq dünya onu sevir. Dünya böyük səhv üzərində qurulub. Gəl dünyanın halını ağlayaq. Döyüşdə bəcərlik meydan oxuyur. Torpağın üzərində meyd otlar qalxır. Çaylar qan seli daşıyır. Üfunət aləmi bürüyür. Əllər quduzlaşır. Ürək bədəni tərk edir. Heyvan insanı üstəliyir. İnsan ölümü əvəz edir. Ölüm nəşəsinə dalır. Döyüş baş kəsənləri ucaldır. Dünya böyük səhv üzərində qurulub Priam ata. Gəl dünyanın halını ağlayaq. Döyüş zamanı dağ-dağa bənzəmir, yer-yerə bənzəmir. İnsan insana bənzəmir, fəsillər pozulur. Ömürlər ahəngini itirir. Nalə səsi səmanın qulağını batırır. Meşələr qan sızır. Dünya bunu yüksəklik sayır. Qalib yırtıcıya səcdə qılır. Məğlub yırtıcıya acımır. Deyir ki, düşməndə insanı görmə, insafı unut, hiddəti alışdır. Qan hərisliyinin qarşısında bənd çəkmə. Göz yaşına, fəryada məhəl qoyma. Məsumluğa, saflığa məhəl qoyma. Ümidə, arzuya məhəl qoyma. Dünya böyük səhv üzərində qurulub. Gəl dünyanın halını ağlayaq. Belə yaşamışıq, belə yaşayırıq. Qatilliyimizə dünya əhsən oxuyur. Mən Hektoru yerlə sürüyəndə dünya mənə əhsən dedi. Əslində o mənə lənətlənməli idi. O mənə deməli idi ki, Hektorun meydinə həqarətin misilsiz qəbahətindir. Həmin məqamda sən insanlığından ayrıldın. Dünya mənə bunu demədi. Mənə alqışladı. Mən dünyada qatilliyimə, cəlatlığıma görə yüksəlmişəm. Sərkərdəliyimi gecə gündüz mət edirlər. Mən isə sevmək və sevilmək üçün dünya gəlmişəm. İnsanlıq həsrətindəyəm. Dünya böyük səhv üzərində qurulub, qoca Priam. Gəl dünyanın halını ağlayaq. Hektor döyüşə çıxmasaydı, Hektor olmazdı. Əslində isə o döyüşə çıxmamalıydı. Bunun üçün gərək Troya müharibəsi olmamalıydı, olmayaydı.
davam meylindən heç kəs içməyəydi, Paris Yelena'nı qaçırmayaydı, Hektor qəhrəmanlığına ehtiyac yaranmayaydı, başqa dünyada yaşamalıydıq. Dünya böyük səhv üzərində qurulub qoca Priyam, gəl dünyanın halını ağlayaq. Döyüşçü olmasa rəşadət də olmaz. Onda xilleslər vəsb olunmaz. Qoy vəsb olunmasın. Qoy döyüş rəşadəti olmasın. Məhəbbət rəşadəti olsun. Mərifət rəşadəti olsun. Ülviyyət rəşadəti olsun. Dünya böyük səhv üzərində qurulub. Priyam ata, gəl dünyanın halını ağlayaq. Dünya kökündən dəyişilməlidir. Tamam yeni dünya yaranmalıdır. Ancaq onu biz bacarmırıq. Bunun üçün dünya başqaları gəlməlidir. Gələcəklərmi, bacaracaqlarmı? Dünya böyük səhv üzərində qurulub qoca. Gəl dünyanın halını ağlayaq. Qabil etirafı. Allah'ı öldürə bilməyəndə bəndəni öldürürlər. Habili öldürməklə mən bəndəli öldürmək istəyirdim. Düşünürdüm ki, Allahları yaşadan bəndəlikdir. Bəndəli ölən kimi Allah da öləcək. Qardaşım Habil ən sadiq bəndə idi. Ən saf bəndə idi. Ən məsum, günahsız bəndə idi. O məni hidətləndirirdi. Allah'a düşünmədən səcdə qılırdı. Düşüncədə şübhə yaşayır. Habil düşüncənin daxili aləminə yaxın qoymurdu. Gecə gündüz Allah'a sitayiş edirdi. Kimə sitayiş etdiyini əməlli başı bilmirdi. Səcdegahının səcdiyə layiq olub olmaması qardaşımı düşündürmürdü. Mənə elə gəlirdi ki, o düşünməkdən qorxur. Düşünmək narahat olmaqdır. Habil narahat yaşamaq istəmirdi. Düşünmək başqasından seçilmək, fərqlənməkdir. Habil fərqlənmək, cəmdən ayrılmaq istəmirdi. Cəmlə birləşmək onun təbiətinə uyğun idi. Cəmdən kənarda yaşamaq onun üçün güclü olmalısan. Habil özünə inanmırdı. Bu səbəbdən də cəmdən qorxmurdu. O çayda damla olmağa razı idi. Bununla barışırdı, çaydan kənarda itməyindən qorxurdu. Buna görə də mən Habilə acıqlıydım. Qardaşımın daxili aləmində kürəklər əsmirdi. Göy doğumluğu vardı onun xilqətində. Təlaş burğanına düşmürdü, düşməyəcəkdi qardaşım. Şübhə odunda yanmırdı, yanmayacaqdı qardaşım. Mənim isə içim görmüyürdü. Əgər Allah səcdiyə layiqdirsə, o bu dünyanı niyə yarattı? Ani səadət, sonsuz fəlakət, ani sevinç, sonsuz istirab, ani həqiqət, sonsuz yalan, həyata keçməyən arzular, azdan yollar, zalımlıqlar, çirkinliklər, rəzalətlər dünyasını yaradanı böyük saymaq olarmı? Nə vaxt əlimizdən tutdu, kömək elədi, nicat yolu göstərdi bizə Allah? Nə vaxt ədalət hökm çıxartdı, yaxşı qiymətləndirdi, pisi pislədi Allah? Nə vaxt günahsız günahlıdan, əsri xəbisdən, gözləri eybəcərdən asrı eləmədi? Nə vaxt alini alçatmadı, alçaq ucatmadı? Nə vaxt ləyaqətlini tapdalamadı? Nə vaxt cəlladı aşıqdan üstün tutmadı? Nə vaxt vicdanlının əqibətini vicdansıza tapşırmadı? Nə vaxt göz yaşlarının sel yaratmadı? Belləri əymədi, mərdə qıymadı, ədaləti təqib etmədi, həqiqəti didərini salmadı? Hansı suyu bulandırmadı, hansı ocağı söndürmədi, hansı çırağı keçirmədi, hansı sinəyə dağ çəkmədi, hansı təmizlik kaba bulamadı? Allah'ın nəyi böyükdür? Nəyi səcdiyə layiqdir deyə yanıb yaxılırdım. Bəndələr isə Allah'a dua oxuyurdular. Bunlardır, bu mənəvi əlillər, körlər, karlar, lallardır Allah'ın böyüklüyünü yaradan deyə düşünürdüm. Bəndəli aqibətidir insanları rəzalətə bağışdıran. Bəndəli öldürmək lazımdır, həm də onun ən parlaq timsalında. Bu fikir məndən artıq və məndən güclü idi. O həyata keçməli idi, keçməyə bilməzdi. Dünyada qardaşım Habil inamında bəndə yox idi. Dünyada qardaşım Habil yüksəkliyində möminlik yox idi. Dünyada qardaşım Habil sədaqətində Allah'a xidmət yox idi. Habil bəndəliyin misilsiz təcəssümü idi. Bəndəlikdən artıq timsalı idi. Onun paçlığı
yalançı bir ölümün dəhşətinə barabar idi. Ona görə də Habil ölməli idi. Dəhşət yaratmalı idi və yaratdı. Mən həm də Habili rəzil dünyadan xilas etdim. Keç-tez onun murdar nəfəsi qardaşımın dudaqlarına toxunacaqdı. Dünya qardaşıma yaraşmırdı. Mən dünyadan məni ən doğma olanı öldürməliydim. Mən göstərməliydim, subut etməli, anlatmalıydım ki, bəndəliyə nifrətim doğmama, əzizimə, təkimə, məhəbbətimdən artıqdır. Habildən qiymətli heç kimin yox idi. Onu özümdən çox istəyirdim. Ona görə də öldürdüm. Fəqət Habil öldü, bəndəli ölmədi. Ən yaxşı bəndə öldü, mütri ölmədi. Fəlakəti səhvimi anladım. Allah yaşayırsa bəndə tapılacaq. Allah bəndəsini tapacaq. Bəndəliyə tapılanların sayı hesabı yoxdur. Allah bəndəli özü ilə gətirir. Anladım ki, Habili nahaq öldürmüşəm. Allahı öldürməliydim. Ya da özüm ölməliydim. İndi ölmək istəyirəm, ölə bilmirəm. Allah məni dünya adlanan çirkabda əbədi yaşamağa məhkum edib. Bundan ağır cəza olmazmış. Allahın yaratdığı dünyada yaşamaq dəhşətdir. Ölüm isə məndən qaçır. Heç kəs məni yaşamaq işgəncəsindən qurtara bilməz. Dünyaya düşmüşəm, çıxa bilmirəm. Məşəqqətim dözülməzdir. Əlacım Allahı öldürməkdir. Onu öldürə biləcəyəmmi? Bədiyyat kitabının sonu.